Biz bu vaxta sələ bir ay əvvəl xəbərdarlıq etmişdik və Ukraynanın ətrafında baş verən hadisələri, orada keçrilən NATO-nun hərbi təlimlərini, buna Rusiya reaksiyasını, Rusiya rəsmilərinin bəyanatları haqqında bir ay bundan qabaq sə məlumat verirdik və dedik ki, bu patestləri izləmək lazımdı. Ona görə də bu region üçün çox tələkəli bir proseslərdi. Və get-getə get-getə artıq bu qaşıdırma pik nöqtəsinə çatıp İndi ə, Rusiyanın ABŞ-a və NATO-ya verdiyi ultimatum və onun ətrafında gedən o protestlər dünya ictimaiyyətinin diqqət mərkəzindədir. Elə bu günlərdə də Rusiya prezidentinin böyük mətbuat konfransında demə-alışın bu mövzu ilə bağlı çox maraqlı və konkret fikirlər də səsləndi. Gəlin Rusiya prezidentini qulaq asaq. Мы ясно и чётко дали понять, что все наши हरकतлармиз danışıqların gəlişindən deyil. Rusiyanın təhlükəsinin qeyd şərsi təmirdilməsindən asılı olacaq. Biz açıq şəkildə bildiririk ki, NATO-nun şərqə doğru hərəkəti qəbul edilməsdi. Abuş evimizin astanasında raketlərlə dayanıb. Evimizin kəndarında zərbə sistemlərinin quraşdırılmasına dair tələbimiz məğər çoxmu qəribədir? Onların Kanada və ya Meksika ilə sərhəddinə raketlər yerləşdirilsə, Amerikalılar necə reaksiya verər? Yaxınsızda hiss elədiniz. Rusiya prezidenti fört qədər əsəbidir, sərtdir və emosiyalarını gizlətmir. Və dünya ekspertləri bu vaxta çox danışıırlar indi. Yəni Rusiyanın həmin mövqeyi sərt oldu, eyni zamanda Rusiya prezidentinin davranışı da əsəbinə gizlətmədən jurnalistin sualına az qala barmağını şəkilləyə, şəkəliyə NATO-ya yenidən ultimatum verməsi hamı bu mövzu haqqında danışır indi. Bilsiz, gəlin, bu isə gəlin pərdə arxasında nə baş verir, o vaxt da biraz söhbət edəyik. Yəni bu qarşıdurma niyə meydana gəldi? Keçən yay aylarında NATO-nun növbəti sammiti idi, Brüşeldə keçirilirdi və həmin o sammitin qərarlarının içərisində biz gördük ki, çox maraqlı bir yenilik var. Adətən sammitlər 2 ildən bir keçirilir. Bu dəfəsə qərar alındı ki, artıq gələn il İspaniyada növbədən çənar NATO sammiti keçiriləcək. Və niyə növbədən kənar sammit keçirilməlidir? Ona da bir işarə oldu. Açıq deyildi, şin söhbət Ukrayna məsələsinə baxılacaq. Və söhbət ondan gedir ki, təxminən yarım ildən sonra NATO-nun növbədən kənar sammitində NATO-ya Ukraynanın qəbul olunması haqqında prinsipal qərar qəbul olunadılar. Və Obush prezidenti də həmin o Brusel sammiti dövründə maraqlı bir fikir söylədi. Dedi ki, Ukrayna arasında konfliktin olması, Ukrayna ərazilərinin bir qismi işğal altında olması, bu deməkdir ki, biz Ukraynanı NATO-ya qəbul edə bilmərik. Bu çox vacib psixoloji barierdir. Ona görə üçün bu Rusiya mətbuatında bu vaxt da həmişə deyilirdi. NATO-nun daxilində elə bir şey bir konsensus yox var idi ki, hətta bir ölkədə konflikt varsa, qonşu ölkə ilə ya müharibə şəraitində də, ya çox ciddi konfliktdir işindədi. Həmin ölkəni NATO adətən qəbul etmirlər. Mən bir vaxt verirlər ki, konflikt əvvəlcə həll olunsun, ondan sonra artıq üzvlük məsələsinə baxla bilər. Və bu halda NATO rəsmiləri də dəfələrlə deyirdilər ki, bu qayda köhnəlidir. Bəzi ölkələr, açıq deyək, Rusiyada şübhəçidir. Bəzi ölkələr bax bu e, prinsiplərdən istifadə edib NATO-ya üz olmaq istəyən ölkələrdə konfliktlər yaradırlar, süni yaradırlar, konfliktləri qızışdırırlar və bu yolla da həmin ölkələrin NATO-ya qəbul olmasını qarşısını alırlar. Və neçə ildibumuzə şeylər gedirdi şə, bax bu qaydadan imtina etmək lazımdı. Və ilk dəfə olaraq Ukrayna ilə bağlı ABŞ prezidenti NATO büdcə şey sammitindən sonra bəyan etdiyi üçün Ukrayna daxilində ərəsinə bir konflikt olmasına baxmayaraq bu məna olmur Ukraynanın NATO-ya qəbul etməyə. Və nəhət Rusiyan reaksiyasında təbii oldu. Rusiya isə bilir ki, Ukrayna NATO-ya qəbul olunsa, köpəcə gedir artıq yarım ildən sonra növbədən kənar sammitində bu xəbər qərar qəbul ola bilər. Onda Rusiyanın bütün yaratdığı Cənub deməli hissəsində təhlükəsiz sistemləri yararsız hala düşəcək. Və Ukrayna kimi Rusiyanın konfliktdə olan ölcə artıq NATO-nun bütün dəstəyini ala biləcək və NATO-nun həm siyasi, həm də hərbi dəstəyini alanda da Ukrayna-Rusya qarşı Qırım məsələsində, Donbas məsələsində daha sərt mövqeyə ortalığa qoyacaq və yəqin ki, hansı bir addımlar da atacaq ki, bu problemləri həll etsin. Ona görə Rusya rəhbərlərin bax bu əsəbinə başa düşmək olar. Onlar görürlər proses hansı istiqamətdə gedir. Onlar başa düşürüləcəyin vaxt daralıb. Təqribən yarım il onların vaxtı var ki, NATO-nun bax bu anons verildi, bu qərarın qarşısını alsınlar. Və Rusiya çalışır. Rusiya çox ciddi addımlar atır. Rusiya NATO-nu hədəleyir. E, Rusiya rəhbərliyi çox sərt və əsabi bəyanatlarla çıxış edirlər. Yox, yanvarın əvvəllərindən e, NATO ilə Rusiya arasında bu məsələlə bağlı məruzəşələr başlayacaq. Hər halda gözləyək baxaq. İndi dünyanın diqqəti bax bu problemdədir. Hamı gözləyir şun bu um, məsələdə ha kim gücləşəcək, kim geri çəkiləcək.